Böyle dedi, yani ki ben vatan yoluna torpağımız azad olmak için canından kesemeye hazırım. Köyünün Güneşli kəndində anadan olub. Oğlum. Orta məktəbi 10-cu sinifi kətdə bitirib. Sonra da hərbi xidmətə çağırılıb. Oğlum Vüqar orta məktəbi Güneşli kəndində bitirib. Çox savadlı, oxuyan uşaq idi. O istədi ki, məktəbə girsin, daha girə bilmədi. Özü də vətənpərvər, savadlı, böyük kiçin yerini bilən, çox yaxşı uşaq idi. Hatta Fidat dedi ki, yəni o hadırcı Füzulini işğalı eləmək üçün o sevinirdi. Bizə də deyirdi ki, narahat olmayız, bəs torpaqlarımız qayıdır. Almayacak. Yani döviş olduğu müddətə o həmişə bizə təzəli verildi ki, yəni narahat olmayız. Ancaq deyirdi ki, narahat olmayız. Ha, hər şey qaydasındadır, yəni torpaqlarımız azad olunur. Hamısını qaymışıb, bacısına hər şey bizə heç nə demir. Bir dənə deyirdi ki, narahat olmayız, hər şey yaxşı olacaq, gələcəyik. Gələrəm, sən üçün danışaram hər şey. Mənə həmişə danışa bu qədər. Bunda danışa bilirim. Üç gündən bir, gündən bir danışıyorum. Axırıcı dəfə Nabi ikisində danışıyorum. İmkan olan bunu bir darıxmayız. Narahat olmayız. Daha az qalıb. Yəni torpaqlarımız azad olanlarsa qayıdaram evlənim. Ən o büyük arası oxuma dedi, gedirəm. Gəlsəm sənədlərimi yenə bilər. Həmişə telefonda o yazarlar, müəllimlərini hali cavab eləyərdi. Soruşardılar, sən tələbəsən, deyirdi. Çox savadlı uşaq idi. Belə oxumaq istəyirdi. Ağcabədiyə apardılar, ondan sonra Füzuli rayonunda iştirak edildi. Oradan Füzulidən Hadırçı qəsəbəsinə, sonra oradan da Şüşə girəcəyində Şuşada orada o şəhid olub. Oradan da şey apardı, Hadırcı başqa kəndinə. Oradan da Qubadlı Şuşa girəcəyində şəhid oldu. Qəhrəmancasına şəhid oldu. Döyüşçü yoldaşları atası ilə hamısı danışır. Özünə ev tikdi, ya da təzə ev, heç ona köçmədi, qaldı. Onun arzusu, belə eləyərəm, evi belə tikərəm, belə eləyərəm. Özümə işdi, şey eləyərəm, gələrəm sizlə qaldı. Onun arzuları onun ürəyində qaldı. Demək istəyirəm, bizim rəhbərimiz Ali Başkomandan İlham Əliyevə çox sağ olsun ki, yəni torpaqlarımızı azad edib, bizim şəhidlərimiz olur. Allah onlara rəhmət eləsin. Şəhid analara səbir diləyirəm, atalarım. Bütün qazilərə də can sağlığı. Mən də fəxr edirəm ki, mənim oğlum şəhid olub, qəhrəmancasına şəhid olub, onun da əməyi çox olub. Fəxr edirəm, vətən sağ olsun.